ARB TV-nin Show News verilişinin növbəti müsahibi aməkdar artist Vasif Məhərrəmli olub. Sənətçi sosial şəbəkələrin təhlükəli olduğundan dile gələnib. Anar Nağalbasın dünyasını dəyişməsində sosial şəbəkələrdə icraeylərin rolu böyük olub. Anar dünyasını dəyişəndə həmin pis rəy yazan insanlar az da olsa vicdan azabı çəkdilərmi? Həmin an yanlarında olub sifətlərini görmək istərdim. Burada gözlük olmaq lazımdır. Güzlü olmayan insan qəbrə qədər gedə bilər. Əməkdar artist həmçinin onun xəssablandıranlara da cavab verir. Simiz deyiləm. Kifayət qədər ağıllı adamam. Belə bir deyim var. Pulu qazanmaq asandır, xərcləmək ondan çətindir. İndiki zamanda isə həm qazanmaq, həm xərcləmək çətindir. Pulu ağıllı xərcləmək lazımdır.